İşğaldan azad olunan ərazilərimizdə infrastrukturun qurulması işləri sürətlə davam etdirilir və paralel olaraq Qarabağın turizm potensialının dünyaya tanıdılması istiqamətində maarifləndirici işlərə bölgənin turizm imkanlarından faydalanmaq üçün ilkin araşdırmalara da başlanılıb. Qarabağda turizm sektorunun inkişafı məhz bu bölgənin iqtisadi baxımından tez bir zamanda dirçəlməsinə çox müsbət təsir göstərəcək. Qarabağ və ətraf rayonların turizm imkanlarından tam istifadə 3 əsas amil təmin edildikdən sonra mümkün olacaq. Bütün ərazilərdə təhlükəsizliyin təmini, infrastrukturun yaradılması və əhalinin doğma yurd yuvalarına qayıdışı. İşğaldan azad olunan ərazilərdə təhlükəsizlik təmin olunub, infrastruktur işləri də tam sürətlə aparılır. Bütün bunları nəzərə alsaq, tezliklə əzəli və əbədi torpaqlarımızın yüksək turizm potensialından istifadənin mümkün olacağını deyə bilərik. Artıq bu istiqamətdə ilkin addımlar da atılır. Qarabağ marşrutları formalaşacaq, Qarabağ marşrutları üzərindən artıq ilkin səfərlər olacaq. Növbəti dövrdə artıq sənaye formalaşdıqca orada yeni turizm məhsulları formalaşıb, İnsanların istəklərinə uyğun yeni məhsullar yaradılacaq və xidmətlər təşkil olunacaq. İlk dövrdə əlbəttə ki, mədəni turizm növlərinin inkişafını gözləyirik. Çünki insanlarımız tarixi baxımından bağlı olduğu bir əraziyə səfər edəcək. Növbəti dövrdə isə artıq Qarabağın cəlbedici təbiət ərazilərini görmək istəyəcəklər. Bu da yaş kateqoriyasına görə daha nisbətən cavan insanlar üçün maraqlıdır və burada da müəyyən infrastrukturların qurulması nəzərə tutulur. Azərbaycanın bu zəngin tarixə malik olan bölgəsi özünün flora və faunası, mətbəxi, mədəni dini abidələri, qədim qalaları, körpüləri, meşələri, bulaqları və digər görməli məkanları ilə turistləri daim cəlb edib. İlə bu baxımdan da Qarabağ və Şərqi Zəngəzura həm xarici, həm də yerli turistlərin axın edəcəyi şübhəsizdir. Digər tərəfdən, yerli turizmin inkişafı iqtisadi baxımdan da əhəmiyyətlidir. Bu, valyutanın ölkədən çıxarılmasının qarşısını almaq üçün şərait formalaşdıra, eyni zamanda sosial-iqtisadi inkişafın tarazlı, dayanıqlı şəkildə reallaşdırılmasına müsbət təsir göstərə bilər. İşğaldan azad olunan ərazilərə turist axınlarının təmin olunması bütövlükdə ölkənin tədiyə balansında turizm segmenti üzrə müsbət saldoya səbəb ola bilər. Bu, bir tərəfdən yeni iş yerlərinin açılmasıdır, digər tərəfdən valyuta bazarına müsbət təsirdir və digər tərəfdən həm büdcə proqnozlarının yerinə yetirilməsi nöqtəyi nəzərdən, həm ümumi daxili məhsul baxımından tüm bunlar əsas makroiqtisadi indikatorlara müsbət təsir göstərməlidir. Laçındakı illik su müalicəvi əhəmiyyətli mineral bulağı, zəngin flora və faunaya sahib, sahəsi 21 min hektardan çox olan Laçın yasaqlığı, Azərbaycanın mədəniyyət paytaxtı Şuşanın tarixi abidələri, özünə məxsus arxitekturası, Kəlbəcərin isti suyu bu ərazilərin turizm imkanlarını genişləndirərək, həm də bölgənin iqtisadi baxımından tez bir zamanda dirçəlməsinə müsbət təsir göstərəcək. Samir Oruc, Elnur Abbasov, Xəbərlər. Yeni tədris ili üçün